Salam dəyərli izləyicilərim, bu günləri biz Jean Piaget'in nəzəriyyəsinə aid testlər üçün açar sözlər deyəcəyik. Baxırıq testlərimizə. 6-cı testimizdə deyilir, hansı mərhələdə uşaqlar hisslər və reflekslərdə öyrənir? Diqqət yetirməliyik ki, hisslər və reflekslər sözü varsa, bu zaman biz hansı variantı seçməliyik? Hisslər və reflekslər varsa, olacaq hissi hərəki mərhələ. Baxırıq 7-ci testimizə. Hansı mərhələdə uşaqlarda induktiv düşüncə formalaşır? İnduktiv düşüncə. İnduktiv sözü həmişə, induktiv düşüncə həmişə aid olur bizim D variantımıza. Konkret əməli. Yadda saxlayın, induksiya, induktiv düşüncə konkret əməli mərhələ olur həmişə. 8-ci testimiz. Hansı mərhələdə uşaqlarda deduktiv düşüncə formalaşır? Deduktiv düşüncə isə həmişə olur formal əməli. Yadınızda saxlayın, induktiv konkret əməli, deduktiv formal əməli olur. 9-cu testimiz. Hansı mərhələdə uşaqlar konseptual və hipotetik düşünə bilir? Konseptual və hipotetik düşünmə hansı mərhələmizdə baş verir? Əgər bu konseptual, hipotetik sözlərini görürsünüzsə, bu açar sözləri göstərirsə bizə, bu olacaq həmişə bizim C variantımız, formal, əməli. 10-cu testimiz. Hansı mərhələdə uşaqlar mühakiməyə əsaslanan fikirlər formalaşır? Nöqtələrin yerinə hansı ifadə yazılmalıdır? 10-cu testimizdə bizə verilən açar sözlər olur, mühakiməyə əsaslanan fikirlər. Mühakiməyə əsaslanan deyirsə, bunda hər zaman olur bizdə konkret əməli mərhələmiz. 11-ci testimiz. Hansı mərhələdə uşaqlar məhdud təcrübə əsasında ümumiləşdirmələr aparır? Ümumiləşdirmələr sözü varsa, məhdud təcrübə sözü varsa, burada olacaq bizim B variantımız. İlkin əməli, yəni özünə yönəlmə. 31-ci testimiz. Nöqtələrin yerinə hansı alimin adı yazılmalıdır? Həmişə diqqət yetirin, deyir, kiməsə görə uşağın təcrübə qazanmasında və bölüşməsində nitqin rolu minimaldır. Həmişə nitqin rolu minimal olan Piaget, maksimal olan Vygotskidir. Bunu mütləq yadınızda saxlayın. 31-də olur bizim A variantımız. Minimal dedikdə Piaget, nitqin rolu maksimal dedikdə Vygotski götürüləcək. 46. Uşaq Lego yığır. Zehni inkişafın hansı mərhələsində olan bu uşaq? Uşaq bu prosesi qeyri-iqtidari məqsədsiz edir. Baxaq görə bizim 46-cı testdə açar sözümüz nədir? Qeyri-iqtidari. Bax, bu qeyri-iqtidari sözünü görürsünüzsə, bu zaman olacaq ilkin əməli, yəni özünə yönəlmə mərhələsi. 56-cı testimizə baxaq. 56-cı testdə deyilir. Şagird zehni inkişafın bu mərhələsindən başlayaraq heyvanları siniflərinə görə qruplaşdırır. Aha, ümumiləşdirir, qruplaşdırır. Bax, bu qruplaşdırmaq sözü gördüksə, ümumiləşdirmək sözü, bu nə olur həmişə bizdə? D variantı, ümumiləşdirir, qruplaşdırır, qruplaşdırmağı bacarır. Yəni, əşyaları formalarına, rənglərinə görə artıq qruplaşdırmağı bacarır. Birdən ona qədər, ondan birə qədər saymağı bacarır. Bu olur bizim konkret əməli mərhələmiz. İzlədiyinizə görə təşəkkür edirik. Zəhmət olmasa kanalımıza abunə olun və bəyənin.